Salam gözəl YouTube izləyicilərim, mən Maksud Mahmudov, həmşəkkim üçün qarşınızdayım. Bu günləri mən bir şeyə toxunacağım. Amma toxunmamışdan qabaq, remote düşübəyə bıraxıblar mənim bütün çıxışlarıma bu trolları. Ay 5-10 manada mənliyini satanlar. Mən nəyi yalan deyirəmsə, nömrəm var. Zəng eləyin, canlıya qoşulaq, deyin ki, yalan deyirsən. Bu bir yana. Azərbaycanın və Ermənistanın xalq artisti Zeynəb Xanlarova. Haradasa kətçi, təqqir eləməyəcəm, söhüş də söyməyəcəm. Zeynəb Xanlarova, bu deyəsən bizim Azərbaycanın bəxtinə yazıb, şeyxi belə, naziri belə, deputatı belə, xalq artisti də belə. Bu 44 gün Qarabağ döyüşlərində kimə yardım elədin Zeynəb Xanlarova? Sənin də pulun yoxdur. Bir ayağın burada, bir ayağın haqq dünyasındadır. 2873 ya 2783 çox üzr istəyirəm. Şəhidimiz oldu. Mən elə belə demədim. Bir ayağın burada, bir ayağın orada. Hamımız haqq dünyasına gedəcək. Geçsin, biz səndən soruşmayacaqlar ki, Zeynəb Xanlarova, neynədin bu ikinci Qarabağ döyüşlərində şəhidlərimizin ailəsinə, neynədin o qazilərimizə, hə? Neynədin İlham Əliyevə dedin, uşaq pulu lazımdır, Azərbaycan yaxşı dolanır. Başqa neynəmsən? 25 il Xızır ayından deputat oldun, barmağı qatda Xızırlara neynəmsən? İkimiz də dedim ki, kətçiyi dağlayıq. Neynəmsən? Ha? Mən hər dəfə deyirəm, Allah nəzakətə qəni-qəni rəhmət eləsin. Nisa xanım sağdır Qasımova. Nisəni vapşı qoymadın qabağa gedməyə. Yazır baş götürdü, Moskvaya çıxdı, getdi. Neynəmsən sən? Ha, Zeynəb Xanlarova. Bu uşaq pulunu sildin. Nə qədər evlərə, nə qədər körpələrin həmin o nə verəcəklər, qoy versinlər 80 man, gözlərini yolda qoydun. Sən əgər uşaq pulunu kəsdin, ha? Sən şəhidmi, qazimi orada döyüşənlərin ailəsinə baxarsan, sən neynədin? Amerikada birinci mərtəbəni restoran, ikinci mərtəbə ofis, üçüncü mərtəbəsi yaşayış, özün üçün böyük sağlığa qismət, böyük bir 1000 kvadratlıq, 3 mərtəbəmi, 4 mərtəbəmi evi. Aldın. Neynədin? Özün üçün səhv eləmirəmsə Saadət Sarayının yanında hasarın içindədir. Bu şəhərin ən gözü göbəyid də Zeynəb TV tikdirirdin. Neynədin? Mən Zeynəb Xanlarova. Azərbaycanın yana kimi neynəmsən? Barmağı qatda ki Azərbaycan üçün nəsə eləmsən? Qatda da bayram barmağı. Sən 5 dəfə deputat və Moskvanın bugünkü gün səfiri Keçi Saqqal Polad Bülbüloğlu. İkiniz də səhnənin gözüsüz. Üçüncü kərəm deyirəm. Biriniz balaların nə qədər ailələr o uşaq puluna möhtacdır. Biriniz onu qoymadır. Prezidentə düz lazım deyil, hər şey yaxşıdır. Biriniz də bu yaxınlarda onun yaşına deyim, saqqalına deyim, başına deyim. Qayıdıb sür ki, Qarabağa ermənilərə mədəni muxtariyyət verilsin. Əgər siz bax, elə bilin ki, Tayılkan gözüsüz də Azərbaycanlı. Siz bunları eləyəndən sonra Allah şükürlər bu xırda məmurlar, xırda nazirlər neynəməlidir? Azərbaycan xalqı qanını içməlidir Zeynəb Xanlarova. Bəlkə səhv deyirəm. Yenə deyirəm, barmağı qatda Azərbaycan üçün neynəmsən? Cavanlığın nə olub ki? İndi də nə olasan? Sən bildin mən haradan dedim. Cavanlığında sən neynədin Azərbaycana? İndi 83 yaşında nəsə eləyəsən? Ağlı yaşında sənə eləyəsən? Ağ bir çəksən? O pulları, o varı dövləti hara aparacaqsən Zeynəb Xanlarova? Hə? Allah səlimə rəhmət eləsin. Sizin
keçmiş həyat yoldaşınıza. Tanıyırdıq şəxsən bir-birimizi marojni kombinatdan. Deyirdi ki, al bu bir bəla deyə, doğrudan da sən bəlasan. Amma mən hava edmədim ki, 83 yaş deyə. Bir ayağımız burada, bir ayağımız orada. İndiyənə kimi heç eləməmsənsə, tövbə qapısı həmişə açıqdır. La, belə Allah səndən uzaq eləsin, sən onu arzulamıram. Ölməyə 2 saat da qalmış olsa. Hədə o pulu, qazandığım pulu, sağ ol özvə qismət. Payla geçsin də. Hələ payla bu qazilərə, payla bu şəhid ailələrinə. İlhamə Quliyeva nə apardı ki, səndə nə aparacaqsən? Hə, Zeynəb xanlarıma, il özümü götürürəm. Milyonlarım, milyardlarım olum. Mən kime neyindim? Az eləmişəm. Amma düzün deyəcəm. Mən kime neyinədim ki, mən gedəndə də nəsə aparım özümlə. Mən heç vaxt özümü təmizə çıxarmağa xoşlamıram. Mən birinci nöqsanları özümdə görməliyəm ki, Zeynəb xanlar var. Soram sizi kimlərin də nöqsanı deyim. Əgər mən səhv danışıramsa, əzizlər, deyim Maksud Mahmudov, yenə səhv danışırsan. Sabahımız xeyir olsun. Artıq saat 6-da Azərbaycanda. Günümüz uğurlu olsun. Sağ olun, əzizlər.